Necəsən? Yaxşısan? Bu gecə ağrısız yata bildin? Hə? 4-5 gün əməliyyat yerini göstərəcək, orada ağrım var deyəcək, oldu mu? Ondan sonra bir ağrısı olmayacaq. Şükür inşallah. Çox sağ olun doktor. Göydə Allah yerdəsiz. Sağ ol. Qızımı 4 ildə ağrısından qurtardınız. 16 qauç bu. 16 mı bu? Xəstənin KT raporunda 2 mm yazdıq nidus. Testə baxanda 2 mm görürsən, amma nə oldu? 6 mm, 7 mm. Hadi başlat abicim. Bu uzunluqda bir kəsiklə cərrahi əməliyyat yerinə, yəni bu uzunluqda bir kəsik yerinə bu qədər iynə dəliyi ilə, bax bu iynə ilə bir törəməni yandırmaq mümkündür, yox eləmək mümkündür və xəstə həmin gün artıq ayağa qalxa bilər. Tamam mı? Yetər, iyi mi? Tamam. Okey. Hazırlıqsa gəlin, Gülşən çəkiliş elə. Bax, buradan o bir tərəfə doğru, bəli. Gəl, gəl, qayıt, saxla. Burada yandıracağımız sahənin uzunluğu və genişliyi ətraf toxumalara ziyan verməyəcək şəkildə ayarlamaq lazımdır, anladın mı? Nəticə olaraq yaxşı alındı, gözəl alındı. İstədiyimizi əldə edə bildik. Üstünə bir dənə sponge yapışdırarsınız və salam. Yeri asan da olsa da əməliyyatı qəliz və həqiqətən ciddi təcrübə gərəkdirən bir osteodostioma idi. Hadi keçmiş olsun. Sarğısını elin, qaldırın uşağı. Gözünüz aydın. Yaxşı keçdi hər şey. Anası, gözün aydın. Çiçək kimi oldu. Çox gözəl oldu. KT-də yazıldığı kimi 2 mm deyildi. İçinə girəndən sonra gördük ki, aslında 6 mm-dir. Daha böyükdür. Bəli. Daha da böyükdür, amma onu da həll elədik. Yaxşı? Oldu mu? Sağ olun, var olun.